Qiymətlər və kampaniyalarla daima müştərilərinin xərclərinə qənaət etdirən Al Marketlər indi də qənaəti hiss et kampaniyası ilə qarşınızdadır. Kampaniya günlərində qırmızı paket tiyəzən dondurulmuş toyuq 4 manat 99 qəpik, 1 kiloqramlıq Novaya Zemliya kərə yağı 12 manat 99 qəpik, 1 litrli Yazər süd ayran 1 manat 79 qəpik, 1 kiloqramlıq final mətbəx yağı cəmi 4 manat 89 qəpik, Ülkər Dankek çeşidləri 39 qəpik, 300 qramlıq Şokki Moki şokolad kremi 3 manat 79 qəpik, 47,5 qramlıq Nescafe Gold 3 manat 99 qəpik, 200 qramlıq Azərçay buket 4 manat 49 qəpik, Berga meyvəli çay çeşidləri 1 manat 59 qəpik, harika makaron çeşidləri 98 qəpik, 2,5 kiloqramlıq kəramal bitki yağı cəmi 7 manat 99 qəpik. Hər gün alışverişiniz daha ekonom olsun deyə yeni indirimlərlə yolunuzu gözləyirik. Al Markete gəlin, qənaəti hiss edin. Əgər siz də